Əziz izləyicilər, hal-hazırda Tovuz rayonu Bozalanlı kəndindəyik. Günlər öncə çoxlarının məlumatı var ki, bu kənddə bir ev yandı. Demək olar ki, dam örtüyü tamamilə yanıb. Görüntüləri canlı olaraq göstərim sizlərə. Bu ailənin çağırışı ilə gəlmişik. Hal-hazırda evə daxil olaq, ailə üzvləri ilə də tanış olaq yaxından. Hər vaxtınız xeyir olsun, ana. Çox sağ olun, qədər bala görməyin. Gəldik bizlər də yaxından tanış olaq, dərdinizə şərik çıxaq. Ev kimə məxsusdur? Ev Qüdrətov Dilqam İskəndər oğluna məxsusdur. 7 başlı, bax, 4 gündür qalmışıq çöllərdə. 4 gün əvvəl yanğın başlayıb. Hə, 4 gün əvvəl, hə, bax, qalmışıq çöllərdə. Yanğın nədən baş verib ana? Yanğın elə bax, həyətdə idik, gördük. Bürüdü, otaqdan bürüdü. Çox güman ki, qısa kapanmadan, toxdan. Olsun, ışıqdan olardı başqa, orada heç qaz falan yox idi yəni. Gedək baxaq evə. Əziz izləyicilər, gördüyünüz bu evdə 7 nəfər yaşayıb, az yaşlı uşaqlar da var. Və hal-hazırda ailənin vəziyyəti həddən artıq çox çətindir. Görürsünüz evin solun halını. Demək olar ki, burada otaq biri tamamilə yanıb. Ümumiyyətlə, evin dam örtüyü yoxdur, tamamilə yoxdur. Sadəcə zal, zalda qalan bunlardır, üst hissəsi. Burada da yoxdur. Yəni, evdən ümumiyyətlə, anam, nəsə çıxara bilmişsiniz mi? Kimiyyətdən tutmuş, yataq, dəsti falan, heç nə, heç nə çıxarda bilmədik. Qapıdan girə bilmədik, yəni, bax, elə bürüdü yalı. Hal-hazırda harada qalırsın? Bax, qapıda, çöldə, bayırdə. 3 uşaqdır, 7 nəfərik. Qalanımız da, bax, böyüklər elə bir təhər. Nə əşya, nə geyim, nə... Heç nə, heç nə, o qırılmayan qap falan qalıb, bax, o da işçilərdə, çöllərdə. Bir dənə barbarxana, paltar, qonudan qonşudan hərə bir şey alıb giyinirik. Andı olsun Allah'a. Bura evin mətbəx hissəsi olur, mətbəxdə. Xaladinikdən tutmur, hamısı kül oldu, hamısı. Bir şey çıxarda bilmədi. Hə, bax, indi mən bütün adiyyat orqanlardan xaric edirəm. Bizə köməkdarlıq eləsinlər, bizim başqa bir yerə, heç kimə, heç yerə gedəcək bir üst tutacaq yerimiz yoxdur. 7 nəfər, 3-ü az yaşdadır, 3 yaşından 6 yaşında, 10 yaşında. Qalanda ki, nə özüm pensiyonir, yoldaşım sosial alır, bir yerdən gələrimiz yox, heç nə yox. Yəni, kömək istəyirəm bütün prezidentimizdən, bütün adiyyəti orqanlardan, xaric edirəm. Bizə kömək eləsinlər, biz evimizin içində yığıla bilək. Xaric edirəm.